Daxili İşlər Nazirliyi və Dövlət Sərhəd Xidməti birgə əməliyyat keçirib. İrandan Azərbaycana 83 kiloqram narkotik keçirməyə çalışan dəstə üzvləri saxlanılıb. Şəki sakini, əvvəllər məhkum olan Famil Əliyev və həmyerlisi Elçin Məmmədovdan 69 kiloqram marixuana, 14 kiloqram tiryək və metamfetamin götürülüb. Famil Əliyev narkotik maddələri satış məqsədi ilə Yaşar adlı İran vətəndaşı vasitəsilə Füzuli rayonu ərazisində əvvəlcədən gizlədilən yerdən götürdüklərini bildirib. Bununla da İrandan Azərbaycana qaçaqmalçılıq yolu ilə narkotik vasitələr göndərən kanallardan daha bir güclü zərbə endirdi. Faktla bağlı cinayet məcəlləsinin müvafiq maddəsi ilə cinayet işi başlanılıb. Hər iki şəxs barəsində həbs qəti imkan tədbiri seçilir.